Allahım, səhərin ilk işığı ilə sənin qapına gəldim. Qəlbim yorğun, ruhum sənə möhtac. Ya Rəbbim, bu yeni günü mənim üçün xeyirli, bərəkətli, nur dolu et. Qəlbimdəki sıxıntıları sənin rəhmətinlə aç. Ya Fəttah, ey bütün qapıları açan, bağlı qalan qismət qapılarımı aç, ruzi qapılarımı geniş et. Qəlbimin kilitlərini sənin zikrinlə aç. Ya Rəzzaq, mənə halal, bol və bərəkətli ruzi nəsib et. Elə ruzi ver ki, içində xeyir olsun, axirətimə nur olsun. Ya Nur, qəlbimi nurlandır, gözümə, sözümə, yoluma nur ver. Məni qaranlıqlardan çıxarıb sənin nuruna qovuşdur. Ya Rəhman, Ya Rəhim, məni bağışla. Bilmədən etdiyim günahları sil. Qəlbimi təmizlə, kin, həsəd və şübhədən uzaq et. Allahım, məni sənə yaxın olan qullarından et. Ətrafımı imanlı, gözəl qəlbli, cömərd insanlarla doldur. Məni xeyirli işlərə vasitə et. Ya Həyyu, Ya Qəyyum, bu günü mənim üçün başlanğıc et. Düşdüyüm yerdən qaldır, ümidimi artır. Qəlbimə səbir, ruhuma rahatlıq ver. Allahım, məni özümü böyük zənn edəcək qədər ucaltma. Amma səni unudacaq qədər də kiçiltmə. Hər halımda səni xatırlayanlardan et. Səhərimi sənin zikrinlə açdım, Ya Rəbbim. Axşamımı da sənin razılığınla bağlamağımı nəsib et. Amin. Amin.